Rusiyalı tarixçi, politoloq, tərcüməçi, qafqaşşünas, pedaqoq və publisist Oleq Kuznetsovun 20-ci əsrdə transmilli erməni terrorunun tarixi kitabı Dağlıq Qarabağ münaqişəsi ilə bağlı həqiqətlərin üzə çıxarılması, yayılması, Ermənistanın işğalçılıq siyasətinin və erməni terrorizminin təhlükəlilik dərəcəsinin əsaslandırılması baxımından olduqca əhəmiyyətlidir. Bu fikir Hüquq və İnsan Haqları İnstitutunda xarici ölkələrdən dəvət olunmuş qonaqlar, müvafiq dövlət qurumlarının əməkdaşları, İctimai siyasi xadimlər və kütləvi informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə təşkil olunan tədbirdə səsləndirilib. İnstitutun direktoru Hüquq üzrə elmlər doktoru Aytən Mustafayeva çıxışında Oleq Kuznetsovun Rusiyanın, Qafqazın və Şərqi Avropanın orta əsrlər dövrünün tarixi coğrafiyası üzrə mütəxəssis, həmçinin erməni terrorizminin tədqiqatçılarından biri olduğunu bildirib. 20-ci əsrdə transmilli erməni terrorizmi kitabında Dağlıq Qarabağ münaqişəsinin başlanma səbəbləri, erməni terrorizminin mahiyyəti və Azərbaycanda dinc əhaliyə qarşı törədilən cinayətləri əks etdirən araşdırmaların yer aldığını vurgulayıb. Qeyd edib ki, Rusiyalı tarixçi Cənubi Qafqazda cərəyan edən proseslərə, xüsusilə də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə hər zaman obyektiv mövqe ilə seçilib. Tədbirdə Oleq Kuznetsova beynəlxalq terrorizmlə, o cümlədən erməni terrorizmi ilə mübarizə sahəsində elmi tədqiqatların geniş miqyasda aparılmasına, separatçıların cinayətkar fəaliyyətini beynəlxalq hüquq və milli qanunvericilik kontekstində ifşa etməsinə görə institutun fəxri professoru adı təqdim edilib. İnstitutun dövlət təhlükəsizliyinin hüquqi təminatı şöbəsinin müdürü, hüquq üzrə fəlsəfə doktoru Bəxtiyar Əliyev, Bakı Dövlət Universitetinin professoru İradə Hüseynova və digərləri çıxış ediblər. Natiqlər Oleq Kuznetsovun tədqiqatlarının erməni terrorizminə qarşı beynəlxalq miqyasda aparılan informasiya müharibəsində əhəmiyyətli rolundan söz açıblar. Təqdim olunan nəşrin ermənilər tərəfindən dinc əhaliyə qarşı törədilən cinayətlərin dünya ictimaiyyətinə təqdim edilməsinə önəmliyini vurgulayıblar. Rusiyalı alim çıxışında apardığı tədqiqatlarda əldə olunan nəticələrin tarixi reallıqları əks etdirdiyini ifadə edib. Erməni terroru nəticəsində körpə uşaqlara, ahıllara, dinc əhaliyə qarşı amansızlıq göstərdiyini ifadə edib. Kəmali Abbasova, Hüseyin Bayramov, Nərmin Abbaszadə, Fərid Həşimov, Elm TV.